Yalan danışmaq xüsusilə vurğulamağımız lazım olan bir məsələdir. Əksər uşaqlarda yalan danışmaq normal bir haldır və onlar özlərini inandırmağa çalışırlar ki, onlar yalan danışmırlar. Mən bunu deməmişəm, mən bunu deməmişəm və s. Axı sən bunu mənə dedin, mən orada idim. Yo, yo, mən demədim. Axı niyə yalan danışırsan? Budur, videosunu da çəkmişəm. Yo, mən deməmişəm. Videonu onlara izlətdikdən sonra onlar necəsə özlərini buna inandıracaqlar. Bilirsinizmi bu niyə baş verir? Çünki onlar ilk dəfə yalan danışdıqlarında və bunu boynlarına aldıqlarında evdə qiyamət baş verib. Ooo, sən mənə yalan danışırsan? İlk öncə siz düzünü danışmaq üçün xoş davranırsınız və sonunda o doğrunu boynuna alır və sizdən dəhşətli bir reaksiya görür. Növbəti dəfə artıq düşünür ki, bunu boynuma alsam nə olacağını bilirəm. Buna görə də yenidən bunu boynuma ala bilmərəm və yalvarmaq heç bir işə yaramayacaq. İlk öncə bu şeyi dayandırmalısınız. Əgər evdə nəsə baş veribsə, buna görə əlavə cəza verməməlisiniz. Uşaq yalan danışdığı və ya nəsə pis bir iş gördüyü üçün ana əsəbləşir. Sonra ana yenə əsəbləşir. Çünki uşaq nə haqdasa yalan danışıb. Sonra ana yenə əsəbləşir. Çünki uşaq doğrunu boynuna almayıb. Düzünü de mənə. Sənə son şans verirəm. Son dəfə soruşuram səndən. Və sonra ana 6 dəfə daha soruşur, amma hər dəfə son dəfə soruşuram deyir. Doğrunu söylə. Bu son dəfədir ki, səndən soruşuram. Bu şeyi etmisən? Yo, etməmişəm. Yaxşı, bir də son dəfə soruşuram. Atana demədən öncə son şans. Mən etməmişəm. Uşaq yatağına gedəcək və ağlayacaq. Mən etmədim, mən etmədim. Və o, buna alışacaq. Və siz də, mən bununla necə baş edə bilərəm, deyə düşünürsünüz. Bilirsiniz ki, o bunu edib. Mən bilirəm ki, sən bunu etmisən. Və siz daha da əsəbləşirsiniz və o özünü daha çox qorumağa çalışır. Və günün sonunda saçlarınızı yolmağa başlayırsınız və nə edəcəyinizi bilmirsiniz. Yoldaş evə gəlir və siz deyirsiniz ki, bununla necə baş edim bilmirəm. O yalan danışır. Yalan danışırsan? Yox, mən yalan danışmıram. O özünü yenidən müdafiə etməyə başlayır. Bəzən yalan danışdıqlarını bilməncə rəğmən onlara inanmalısınız. Mən sənə inanıram, çünki sənə güvənirəm. Son dəfə yalan danışmayacağına söz verdin və mən də sənə inanıram. Və balaca övladınız da gəlib, onun yalan danışdığını sizə deməyə çalışır. Mən ona güvənirəm, hər şey qaydasındadır. Və onlara 3-4 dəfə daha yalan danışmağa imkan verin və təxmin edin nə baş verə bilər. Uşaqların içində fitrətən pislik yoxdur. Onlar fitrətən yaxşılıqlarla doludur. Onlar təbiətən yaxşı olduqları üçün pis bir şey etdiklərində və siz onları buna görə cəzalandırmadığınızda onların vicdanlarına yönəlib düşünməyə fürsətləri olacaq. Əgər bunun üçün onları cəzalandırsanız, onların vicdanı rahatsız olmayacaq. Çünki artıq etdikləri pisliyin qarşılığında cəzalarını alıblar. Onlar cəzalananda özlərini pis hiss etmirlər. Çünki onlar pis bir şey ediblər və qarşılığını alıblar və vicdanları da rahatdır. Amma əgər siz onları cəzalandırmasanız, vəziyyət fərqli olacaq. Mən inanıram ki, sən bunu etmərsən, sənə güvənirəm. Yaxşı, narahat olma oğlum. Bilirsinizmi bu nəyə gətirib çıxaracaq? Bir gün o sizə yaxınlaşıb, səhvini boynuna aldığını deyəcək. Ana, sənə bir söz deməliyəm, mən bunu etdim. Və siz onu sakitləşdirib təsəlli edəcəksiniz. Yaxşı, yaxşı, mən hələ də sənə güvənirəm. Və beləcə uşağı özünü müdafiədən uzaqlaşdırmış olursunuz. Sadəcə bu biraz uzun zaman alacaq və ilk dəfədən bu nəticəni görməyə bilərsiniz. İlk dəfədən belə şeyləri bağışlamaq həqiqətən də ağırdır. Xüsusilə əgər bu başqa bir övladınızı incidirsə. Və belə də siz ikinci övladınızla da ayrıca bu haqda danışmalısınız. Mən bilirəm, hər şey bilirəm, sənə də güvənirəm. Mən bilirəm ki, o nəsə düz olmayan bir şey edib. Amma sən o cəzalananda buna sevinməməlisən. Bu tamamən ayrı bir məsələdir. Bir uşaq qardaşı və ya bacısı cəzalananda sevinir və gəlib şikayət edir. O mənim qulağımı dartmışdı o gün. Məsələn, balaca övladınız gəlib deyir, ata, bilirsən, o hər gün mənim qulağımı dartır. Yox, mən bilmirəm. Nə vaxt? Dünənlərdən birində edib. Bəs indi nə etməyimi istəyirsən? Onu cəzalandır. Bu səni sevindirəcək? Hə. Bəzən uşaqlar bir başqasının cəzalanmasına çox sevinirlər. Və siz bunun olmasını da istəmirsiniz. 2 yaşlı körpədirsə bu normaldır. Siz böyük övladınızı çağırırsınız. Əllərinizi bir-birinə vurursunuz və bir neçə dəfə ona au deməsini tapşırırsınız. O da bir neçə dəfə au, au, incidir deyir. İndi xoşbəxtsən? Hə. Amma əgər böyük övlad başqasının cəzalanmasından dolayı sevinirsə, bu artıq problemdir.
və bu artıq cəzalandırılması gərəkən bir davranışdır. Niyə sevinirsən? Bundan nə əldə edirsən? Bu artıq övladınızda diqqət etməniz gərəkən bir məqamdır. Diqqət etməli olduğunuz ikinci önəmli məqam var. Əsəb və yalan danışmaq. Yalan danışmaq uzun zaman alan bir prosesdir. Yalan danışdıqlarını o an boynlarına qoya bilməzsən. Xüsusilə də ona görə ki, onlar yalan danışdıqlarını düşünmürlər və özlərini müdafiə etməyə çalışırlar. Və çoxca yalan danışan uşaqlar artıq özlərinə inanmağa başlayırlar. Onlar gördüyünüz bütün aktyorlardan da yaxşı olmağa başlayırlar və onlar bu halı sahiblənirlər. Və beləcə siz onlara qarşı necə davranmaqda və qorxunu onlardan uzaqlaşdırmaqda tamamilə çarəsiz qalırsınız. Bu səbəbdən də yalan mövzusunda uşaqlarla çox diqqətli olmalısınız.